şəxs azadlıqda gəzə bilməz. Prokurorluq yuxarıdan əmr gözlədiyini deyir. Azərbaycanda ən yuxarı vəzifə prezident və vitse prezident vəzifəsidir. Və belə çıxır ki, İlham Əliyev şəxsən uşağı zorlayan şəxsin arxasında dayanır. Və bunu öyrənməyin də bir dənə yolu var ki, həmin adam həbs olunacaq yoxsa yox. Əgər həbs olunmursa, belə çıxır ki, ölkənin ən yuxarısında dayanan insanlar az yaşlını zorlayan şəxsən tərəf tuturlar, onu himayə edirlər və beləcə səbəb olurlar ki, başqa insanlara qarşı da bundan daha betər cinayətlər törətsin. Çəkil, ayət yoxdur. Nə gözləyirsiniz? Olmaz, olmaz, çəkil olmaz. Orada çıxa qızları, qızı mənim qolumu çox zoraki şəkildə vurdu. Halbuki buna ehtiyac yox idi. Yəni, mədən şəkildə də götürmək olardı və mən müqavimət göstərmirdim. Həmin vaxt zorakılığa məruz qaldım və maşına mindiriləndə də, amma bölmədə hər hansı bir problemlə qarşılaşmadım və sadəcə izahatımı alıb azad elədim.